Bəzən insanların elə dərdləri olur ki, onu nə danışmaq olar, nə də bir qədər yüngülləşmək üçün kiminləsə bölüşmək. Hərdən o dərdlərin sənə dikilən gözlərinə baxarkən xəcalət çəkirsən. Ürəyin parçalanır. Başını qaldırıb cəmaatın üzünə də baxa bilmirsən. Qeyrətinə boğulursan. Bizim də belə bir dərdimiz olub. Xocalı dərdi. Dağlar qədər ağır Xocalı dərdi. Qeyrət dərdi. Torpaqları düşmən tapdağı altında qalan insanların soyqırımı. Kişilərimizin ürəyinə dağ çəkildi. Ağlamaqdan ana bacılarımızın göz yaşı qurudu. Qırdılar. Bircə gecədə 63 uşaq, 106 qadın, 70-i qoca olmaqla 613 insanı qətlə yetirdilər. 1275 həmvətənimizə əsir götürdülər. Onlardan 150 nəfər hardadır? İndiyə qədər bilinmir. Qıydılar. Qız gəlinə də, ağsaqqala, ağ birçəyə də, südəmər körpəyə də qıydılar. İlahi, Bakılığını qorumaq üçün məsum qızlarımız özlərini gəlin qayasından atdılar. İnsan fəryadı göylərə dirəndi. Lal meşələr dilə gəldi. Dəhşətli atəş səsləri kəsilmədi. İnsanların çoxunu diri-diri şaxta vurdu. Don vurdu. Yerdəki ağ qar qırmızı qərənfilləri xatırladan qan ləkələrinə boyandı. Amma zaman vərəq-vərəq ötsə də biz nə o günləri, nə də anamız Qarabağ unutmadıq. Gecələr yuxularımızda gördük. Gündüz həsrət dolu baxışlarımız o tərəflərə zilləndi. Nə az, nə çox. 30 il. Düz 30 il. 2020-ci il sentyabrın 27-sinə qədər. Dövlət başçımız, Ali Başkomandanımız İlham Əliyevin səbri tükəndi. Yalançı danışıqlardan, ikrah dolu vədlərdən bezən prezidentimiz xalqı ayağa qaldırdı. Sinəsi intiqam hissi ilə çırpınan millətimiz bir yumruq kimi birləşib döyüşə atıldı. Ölümün gözünə dik baxan oğullarımız düşmənə nəfəs çəkməyə imkan vermədi. Hər gün bir rayon, yaxud onlarla kənd işğaldan azad edildi. 8 noyabr qələbə günümüz kimi yadda qaldı. 44-cü günün ərzində möhtəşəm qələbə qazanan igid əsgərlərimiz və onların komandirləri başlarını qaldırıb günəşə baxdılar. Bu azadlıq günəşi idi. Xalqımız, dövlətimiz misli görünməmiş qələbə qazandı. Biz dünya durduqca bu qələbəni yaşadacağıq. And içirəm. And içirəm. Çox keçməz ki, Qarabağımız yenidən cənnətə çevirilər. Xanım, Qarabağ şikəstəsi səslənər. Həyətlərdən körpə çığırtısı ucalar. And içirəm. And içirəm. And içirəm. And içirəm. And içirik, Azərbaycan.